Suraxanı rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Hövsan, Əmircan, Bülbülə, Zığ və Qaraçuxur qəsəbələri ərazisində narkotik vasitələrin dövriyyəsi və satışı ilə məşğul olan 14 nəfər saxlanılıb. Belə ki, əməliyyat zamanı əvvəlcə narkotik vasitələrin satışı ilə məşğul olan Ramin Nuriyev saxlanılıb. Onun üzərindən və evindən 1 kilograma yaxın heroin və 64 gram metamfetamin aşkar edilib. Saxlanılan şəxs ifadəsində əsasən Suraxanı qəsəbəsində narkotik vasitələrin satışı ilə məşğul olduğunu bildirib. Qeyd edək ki, Ramin Nuriyev ondan narkotik vasitələr alan şəxslər arasında tanınmaq üçün Rəmiş adından istifadə edirmiş. Bundan başqa, Suraxanı rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat zamanı narkotik vasitələrin satışı ilə məşğul olan əvvəllər dəfələrlə məhkum edilmiş Azər İmanov, Mehbalı Rızayev, Fərman Əliyev, Orxan İbrahimov və Rəşad Əskərov da saxlanılıb. Bu şəxslərdən də külli miqdarda heroin və metamfetamin aşkar edilib. Qeyd edək ki, Azər İmanov və Mehbalı Rızayevin narkotik vasitələrdən istifadə etməsinin görüntüləri sosial şəbəkələrdə də yayılmışdı. Suraxanı rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri digər əməliyyat zamanı rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan Elnur Bağırov, Murad Qafarov, Ağaməd Vahidov, İlahi Rəhimova, Rəhman Hüseynov, Məhəmməd Əliyev, Murad Məmmədzadə və Sirus Hacıyev də saxlanılıblar. Onların da üzərindən külli miqdarda heroin, metamfetamin aşkar edilərək götürülüb. Bu şəxslər izahatlarında narkotiklərin satışı ilə məşğul olduqlarını etiraf ediblər. Qeyd edək ki, sonuncu əməliyyatlar zamanı ümumilikdə Suraxanı rayonunda 2 kilogramdan artıq narkotik vasitə və psixotrop maddə qanunsuz dövriyyədən çıxarılıb. Faktlarla bağlı Suraxanı rayon polis idarəsində araşdırmalar başlanılıb. Adları sadalanan şəxslər tutularaq istintaqa cəlb olunublar və barələrində məhkəmə tərəfindən həbs qəti imkan tədbirləri seçilib. Hazırda narkotik vasitələrin dövriyyədən çıxarılması istiqamətində Suraxanı rayon polis idarəsinin əməkdaşları tərəfindən əməliyyat axtarış tədbirləri davam etdirilir.